Bakı küləklər şəhəridir deyirlər. Bakının özəl gözəlliklərindən biri onun əvəz edilməz küləyidir. Tarixə nəzər salsaq, Bad və Kübə adlandırılan şəhər elə Bakıdır. Məhz buna görə də külək deyəndə ağla ilk gələn Bakı sözdür. Bakı küləyi sərinlik versə də, amma çox vaxt bəzi problemlər yaradır. Belə ki, güclü külək yol keçərkən maneələrə səbəb olur. Bəzi hallarda isə küləyin sərtləşməsi ya kimin əmlakına ziyan vurur, ya da insanların xəsarət almasına gətirib çıxardır. Amma bu problemlərlə bərabər küləyin yaxşı xüsusiyyətləri də var. Yəni küləkdən həzz alanlar da olur. İsti yay günlərində küləyin əsməsi şəhər sakinlərinin gündəlik işlərini asanlaşdırır. Sual yaranır. Görəsən Bakını küləksiz təsəvvür etmək olarmı? Elə bu sualın cavabını şəhər sakinlərindən öyrənməyə çalışdıq. Həmişə külək əsir də. Rayonlarda bu külək yoxdur. Son baxsan küləkdir. Bakı küləklər şəhəridir. Dəniz varsa küləksiz mümkün deyil. Niyə dözə bilmərik? Küləksiz olar yəqin ki, müəyyən qədər. Bizim paytaxt geografi cəhətdən elə bir yerdə məskunlaşıb ki, daim küləklər ətrafındadır. İstər şimaldan, istər cənubdan, istər qərbdən, istər şərqdən. Sorğuda sakinlərin cavabları müxtəlif olsa da, belə nəticəyə gəldi ki, insanlar nə Bakını, nə də həyatlarını küləksiz təsəvvür edə bilmirlər. Elbin Quliyev, Yusif Elmanoğlu, Vizyon TV.